Biz Gürcüstanda Maydanın və ölkənin Ukraynalaşdırılmasının qarşısının alınması üçün hər şeyi edəcəyik. Bunu Gürcüstanın baş naziri İrakli Qobağidzə jurnalistlərə açıqlamasında deyib. Hökumət rəhbəri həmçinin Gürcüstanın Avropa İttifaqının namizəd statusunun dayandırılması çağırışlarına da münasibət bildirib. Bizə davamlı olaraq Maydan xatırladılar. Mən sizə Maydanın Ukraynaya nə gətirdiyini xatırlatmaq istəyirəm. Bundan əvvəl Ukrayna iqtisadiyyatı yüksəlişdə olan ölkə idi. Bugün ölkə məhv edilib, iqtisadiyyat pis halladı. Biz ölkəmizdə ikinci cəbhənin açılmasına icazə verməyəcəyik. Avropa İttifaqının namizəd statusunun dayandırılması çağırışlarına gəldikdə isə deyə bilərəm ki, heç kəs Gürcüstan xalqını cəzalandırmağa cürət etməz. Onlar özləri hər zaman deyirdilər ki, namizəd statusu hökumətə deyil, Gürcüstan xalqına verilir. Belə bir vaxtda kimsə Gürcüstan xalqından namizəd statusunu alacaqsa, bu çox gülünc olar. Xatırladaq ki, Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin bir müddət əvvəl Qərbin Rusiya ilə sərhədləri yaxınlığında həyata keçirmək istədiyi planlardan danışıb. Onun iddiasına görə, qoca qitə adı çəkilən regionda yeni gərginlik mənbəyi yaratmaq üçün oktyabra qədər Gürcüstanda yeni Maydan ssenarisini həyata keçirməyə çalışır.